Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Axşamınız xeyir, xoş gördük, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. İqtisadi zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Gələn ilin büdcəsi Milli Məclisdə ikinci oxunuşda qəbul olundu. Maaş və pensiyalarda nə qədər artım nəzərdə tutulur? İşğaldan azad olunan ərazilərdə biznesə böyük dəstək, 10 il vergi tutulmayacaq. Bəs bu güzəşdən kimlər yararlana bilər? Şərqi Zəngəzurda sənaye və logistika mərkəzi yaradılır. Araz Vadisi İqtisadi Zonasında hansı işlər görülüb? Azərbaycan banklarının taksit kartları xarici saytlarda necə işləyir? Vətəndaşlara çətinə salınan maniyələr nə zaman aradan qalxacaq? Hacıqabulda sənaye layihələrinə 6 milyon manat əlavə sərmayə qoyulacaq. Pandemiyadan zərər çəkən sahibkarlara edilən yardımın məbləği açıqlanıb. Xaricdən gətirilən düyü ucuzlaşa bilər. Bu və digər maraqlı xəbərlər barədə İqtisadi Gündəm blokunda. İqtisadi Zonaların İnkişafı Agentliyinin Hacıqabul Sənaye Məhəlləsində 3 yeni sahibkarlıq subyektinə rezident statusu verilib və rezidentlərin sayı 13-ə çatıb. İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib ki, ümumi investisiya həcmi 6 milyon manatdan çox olan 3 müəssisədə 115 yeni iş yeri yaradılacaq. 2020-ci ilin iyun ayından bu il noyabrın 1-inə qədər Azərbaycanda koronavirus pandemiyasından zərər çəkmiş sahibkarlara 37,9 milyon manat yardım edilib. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov özünün sosial şəbəkə hesabında məlumat verib. Ödəniş, dövlət zəmanətli kredit və subsidiya mexanizmi çərçivəsində həyata keçirilib. Azərbaycan hökuməti Pakistandan düyü idxalını 2027-ci il dekabrın 31-inə dək gömrük rüsumundan azad edib. Başnazir Əli Əsədovun bununla bağlı imzaladığı qərar 30 gün sonra qüvvəyə minəcək. İndiyə də Pakistandan Azərbaycana düyü idxalına 15% gömrük rüsumu tətbiq olunurdu. Ötən ay ölkədə çay bahalaşıb, Dövlət Statistika Komitəsinin rəsmi məlumatına görə 2022-ci ilin oktyabr ayında Azərbaycanda 500 qram çayın orta qiyməti 11 manat 87 qəpik olub ki, bu da ötən ilin oktyabr ilə müqayisədə 1 manat 18 qəpik və ya 11% çoxdur. Bu ilin sentyabr ayı ilə müqayisədə isə bahalaşma 6,4% təşkil edib. Bu həftə Milli Məclisdə gələn ilin dövlət büdcəsi müzakirə olundu. İnsanların diqqəti daha çox növbəti ildə maaş və pensiyaların nə qədər artacağına yönəlib. Bununla bağlı az sonra qonağımız geniş məlumat verəcək. Parlamentdə büdcə ilə yanaşı vergi məcəlləsində dəyişikliklər də müzakirə olunur. Əsas istiqamətlərdən biri işğaldan azad olunan ərazilərin inkişafıdır. Bu məqsədlə orada biznes qurulacaq sahibkarlara 10 illik vergi güzəştləri təklif olunur. İşğaldan azad edilmiş ərazilərdə qeydiyyatdan keçəcək vergi ödəyiciləri gələn il yanvarın 1-dən 10 il müddətinə mənfəət, əmlak, torpaq və sadələşdirilmiş vergidən azad ediləcək. Bu azad olma onların həmin ərazidəki fəaliyyəti ilə bağlı əldə olunan satışdan kənar gəlirlərə də şamil olunacaq. Həmçinin rezidentlər əlavə dəyər vergisi üzrə də güzəştlərdən yararlana biləcəklər. İşğaldan azad olunan ərazilərin rezidenti hesab olunan və ədəbi məqsədləri üçün qeydiyyata alınan vergi ödəyiciləri 2023-cü il 1 yanvar tarixinə etibarən 10 il müddətində istehsal fəaliyyəti məqsədləri üçün idxal etdikləri xam və materiallara görə ƏDV-dən azad olma tətbiq ediləcəkdir. Bundan başqa, Qarabağda turizm potensialının inkişafı məqsədi ilə otel sektorunda da ƏDV-nin daha çox hissəsinin geri qaytarılması nəzərdə tutulur. İşğaldan azad olunan ərazilər daxilində mehmanxanalar və otellər tərəfindən göstərilən gecələmə və qalma xidmətlərinə görə nağdsız qaydada ödənilmiş ƏDV-nin 30%-i, nağd qaydada ödənilmiş ƏDV-nin isə 5%-i fiziki şəxs olan istehlakçılara geri qaytarılması ilə bağlı müddəa da layihədə nəzərdə tutulmuşdur. Laçın rayonundan millət vəkili Mahir Abbaszadə bildirir ki, dövlətin qarşısında duran əsas məqsədlərdən biri işğaldan azad edilən ərazilərdə dağıdılmış iqtisadiyyatı bərpa etməkdir. Bu məqsədlə bir neçə dövlət proqramı həyata keçirilir. Vergi məcəlləsinə təklif olunan Qarabağ və Şərqi Zəngəzurda sahibkarlar üçün uzunmüddətli vergi güzəştləri də bunlardan biridir. Millət vəkili hesab edir ki, bu qərar sahibkarların işğaldan azad olunan ərazilərə axınını sürətləndirəcək.
Burada məşğulluq imkanları artacaq və iş yerləri çoxalacaq. Bu bir tərəfdən, əgər ərazilərdə dağılmış iqtisadiyyatın bərpa edilməsinə, sahibkarların və biznesin bu ərazilərdə inkişaf etməsini stimullaşdıracaqsa, amma başqa bir tərəfdən həm də Azərbaycan dövlətinin bu ərazilərdə iqtisadiyyatın qurulması ilə bağlı olduğu apardığı siyasəti özündə ittifa edir. Bu ərazilərə istər yerli, istər xarici investisiyaların cəlb edilməsini həyata keçirək ki, bu imkan verəcək ki, burada dağılmış iqtisadiyyat bərpa olsun və gələcəkdə buraya köçürülən keçmiş məcburi köçkünlərin dayanıqlı sosial müdafiəsi təmin edilə bilsin. Vergi azad olmaları, maliyyə xidmətləri, nəqliyyat vasitələri ilə yük daşıma dövlət büdcəsinin vəsaiti hesabına podratçı tərəfindən görülən işlərə şamil edilməyəcək. Ülviyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. Növbəti sujetimizdə Cəbrayıldə yerləşən Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında işlərin geçişindən danışacaq. Belə ki, parkda mobil şəhərciyin salınması artıq yekunlaşıb, infrastruktur qurulur, ilk rezident də artıq sahədə işlərə başlayıb. Daha bir mühüm yenilik də gözlənilir. Belə ki, Horadiz, Ağbənd, Dəmir yolundan Sənaye Parkına ayrıca bir xət çəkiləcək. Bu parkda qeydiyyatdan keçən sahibkarlara hansı üstünlükləri, nələri vəd edir? Daha ətraflı Cəbrayıldan Vəfa Şəhlayının xüsusi reportajında. Şərqi Zəngəzurun sənaye və logistika mərkəzi bax burada yaradılır. Söhbət Araz Vadisi İqtisadi Zonası Sənaye Parkından gedir. 200 hektarlıq ərazi ilk olaraq tamamilə minalardan təmizlənib və hal-hazırda burada hərəkət etmək, fəaliyyət göstərmək tamamilə təhlükəsizdir. Bu təhlükəsizliyə Azərbaycan Mina Təmizləmə Agentliyi ANAMA rəsmi olaraq zəmanət verib. Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının təməlini ötən il oktyabrın 4-də Prezident İlham Əliyev qoyub. Cəmi bir il əvvəl gördüyünüz bu ərazidə heç bir şey yox idi. Buralar düzənlikdən ibarət idi. Amma artıq Sənaye Parkının mobil şəhərciyi yaradılıb və burada işlər yekunlaşıb. Burada çalışan işçilərin rahat yaşaması üçün yataqxanalar, market, yeməkxana və digər zəruri olan bütün obyektlər hal-hazırda bu konteyner şəhərciyində mövcuddur. Mobilizasiya zonasından savayı, deməli, sosial zonada inzibati binanın tikintisi işləri başlanmışdır. Texniki zonada su ambarlarının bünövrə işləri yerinə yetirilir. Burada tikiləcək zona üçün elektrik təchizatı təmin edən 110-35-6-3 kilovoltluq 2 ədəd 40 envalıq yarım stansiyanın təməl işlərinə başlanmışdır. Yolların, daxili yolların hamısının ön işləri yerinə yetirilir. Arxamızda gördüyümüz inzibati bina 600 kvadrat bir mərtəbəsinin sahəsidir. Bundan əlavə biz burada 4 ədəd 1000 kubluq su anbarlarının sağ tərəfdə biz başlamışıq. Dib təməlli vurulub hazırdır. Pərdələrin quraşdırılması işi gedir. Hal-hazırda Sənaye Parkının bir rezidenti işə başlamışdır. Bu KAMAZ Leasing Azərbaycan MMC-dir. İkinci rezident qeydiyyata alınıb Kimya Prestij şirkətidir. Onlar hal-hazırda deməli layihə işləri ilə məşğuldurlar. Layihələri hazır olduqdan sonra isə ərazidə tikinti quraşdırma işlərinə başlayacaqlar. Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının bir tərəfindən regional əhəmiyyətli avtomobil magistralı, digər tərəfindən isə Horadiz-Ağbənd dəmir yolu xətti keçir. Təkcə onu demək kifayətdir ki, Horadiz-Ağbənd dəmir yolu Zəngəzur dəhlizinin ən önəmli tərkib hissələrindən biridir. Məhz bu amil parkı rezidentləri üçün daha da cəlb edəcəkdir.
Azərbaycan dəmir yollarına müraciət edilmişdir ki, dalan dəmir yolu xətti çəkmək üçün texniki şərt verilsin. Bu texniki şərt alınandan sonra layihə işlənəcək və sənaye parkının daxilində dəmir yolu dalanı xətti olacaqdır. Bu isə logistika üçün ən önəmli məsələdir. Buranın rezidentləri lazım olan xam malı dəmir yolu ilə gətirə bilərlər və istehsal olunan mallarını da dəmir yolu ilə göndərə bilərlər. Bu dəmir yolu ən ucuz nəqliyyat vasitəsidir. Noyabr ayının son cümə günü bütün dünyada Black Friday, yəni qara cümə kimi qeyd edilir. Mağazalar və alış-veriş saytları məhsullara 70-80% indirimlər təklif edirlər. Ümumilikdə isə indirimlər ayın sonuna qədər davam edəcək. Azərbaycanlı alıcılar da bu kampaniyadan faydalanaraq daha çox Türkiyədən məhsul sifariş edirlər. Amma qonşu ölkədə qiymətlər artdıqdan sonra əksər alış-veriş saytları məhsulun qiymətini taksitli, yəni hissə-hissə ödəmək şərti ilə satışını təklif edirlər. Bəs Azərbaycan vətəndaşları bu imkandan yararlana bilirmi? Növbəti sujetdə bunu araşdırmışıq. Artıq bir neçə gündür ki, bütün dünyada noyabr endirimləri başlayıb. Azərbaycan vətəndaşları da xarici ölkələrdən, əsasən də Türkiyədən məhsullar sifariş edirlər. Qardaş ölkədə geyim və digər məhsulların qiyməti kəskin bahalaşdıqdan sonra əksər xarici alış-veriş saytları taksitlə satışı, yəni malı alıb, dəyərini hissə-hissə ödəməyi genişləndiriblər. Lakin bir çox alıcılar Türkiyə saytlarından onlayn ticarət zamanı Azərbaycan banklarının taksit kartlarından istifadə edə bilmədiklərini deyirlər. Məsələyə aydınlıq gətirən banklardan bildirildi ki, Türkiyə saytları yalnız yerli istehlakçılar üçün taksitli ödəniş şərti təklif edirlər. Təəssüf ki, Azərbaycan müştəriləri üçün bu hələ ki birbaşa əl çatan deyil, lakin banklar bu vəziyyətdən çıxış yolu kimi onlara alternativ həll yolları təklif ediblər. Belə ki, siz ödəniş etdikdən sonra sizə daxil olan SMS bildirişlə və ya banka aid mobil tətbiqdə sizə daxil olan bildirişlə ödənişi müəyyən hissələrə bölə bilərsiniz. Təbii ki, bu ödənişi görə banklar tərəfindən müəyyən komissiyon haqları tətbiq olunur. Azərbaycan bankları vəziyyətdən çıxış yolunu iki ölkə banklar arasında müəyyən inteqrasiyanın yaradılmasında görür. Belə olarsa, alıcılar Türkiyə saytlarından taksitlə birbaşa ödəniş edə bilərlər. Digər çıxış yolu isə beynəlxalq ödəniş sistemləri vasitəsilə Azərbaycan və Türkiyə bankları arasında birbaşa inteqrasiyanın yaradılmasıdır. Bu məsələlər hazırda müzakirə olunur. İnteqrasiya yaradıldığı təqdirdə bu tərəflərə nə verə bilər? Azərbaycan müştərisi indiki halda taksitli ödəniş etdiyi halda müəyyən bir komissiyon haqqı ödəyir banka. Əgər birbaşa inteqrasiya yaradılsa, artıq komissiyon haqqını müştəri deyil, Türkiyədəki satıcı tərəfindən qarşılanacaq və bu həm Türkiyədəki satıcının dövrəsini artıracaq, həm də bizim yerli müştərilərin komissiyon haqqlarından azad edəcək. Bəzən müştərilər bankın onlardan xəbərsiz məbləği böldüyündən, bəzən isə əlavə faiz gəldiyindən şikayət edirlər. Bütün bunlarla bağlı öncədən xəbərsiz olduqlarını deyirlər. Bank əməkdaşlarının sözlərinə görə, əgər məbləğ 3 aya bölünürsə, komissiya haqqı təxminən 3-5% arasında dəyişir. 6 aya bölünürsə, daha yüksək faizlər tətbiq olunur. Müştəriyə hər hansı əlavə faiz hesablanmır. Bank əməkdaşları deyirlər ki, bu narazılıqların baş verməməsi üçün vətəndaşlar istifadə etdikləri kartın şərtləri ilə öncədən yaxından tanış olmalıdırlar. Banklar müştərilərə təqdim etdiyi kartlara görə 30-60 gün arasında güzəş müddəti təklif edir. Əksər hallarda müştərilər ya bu müddətdən məlumatsız olurlar və ya ödəniş vaxtını unudurlar və ödəniş etdikdən sonra artıq müəyyən bir müddətdən sonra bank müştəri ilə arasında olan müqaviləyə görə müştəriyə müəyyən bir faiz hesablamağa başlayır və bu müştəri tərəflə müəyyən bir narazılığa səbəb olur. Banklar müştərilərə tövsiyə edirlər ki, istər yerli, istərsə də xarici saytlarda, istənilən növ əməliyyatlarda ilk növbədə təhlükəsizlik tələblərinə riayət etsinlər. Onlara gələn təhlükəsizlik kodunu üçüncü tərəfə ötürməsinlər, ödəniş zamanı kart məlumatlarını daxil etdikdə başqa bir sayta yönləndirmə varsa, xüsusilə diqqətli olsunlar. Ülviyyə Sabirqızı, Farid Cəliloğlu, Vəfə Şəhlayı, İqtisadi Zona.
Nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş ƏDV-nin bir hissəsinin qaytarılması üzrə İnternet Vergi İdarəsində müvafiq portal yaradılıb və artıq istifadəyə verilib. Bina tikintisi ilə məşğul olan şəxslər bu portala daxil olaraq fiziki şəxs olan alıcıya elektron qayma faktura tərtib edir. Alıcı söz növbəsində aldığı e-qayma fakturanın məlumatlarının doğruluğunu yoxlayaraq təsdiq edir. Bundan sonra alıcı şəxsi kabinetində yerləşən keçid vasitəsilə ödənişləri həyata keçirmək üçün hökumət ödəniş portalının müvafiq alt bölməsinə daxil olur və ödənişləri həyata keçirir. Ödənişləri tam etdikdən sonra alıcının elektron kabinetində müvafiq ərizə forması doldurulur və təsdiq edici sənədlər əlavə olunaraq portal vasitəsilə ƏDV-nin geri qaytarılması ilə bağlı müraciət edilir. Yaşayış və qeyri-yaşayış sahələrinin çıxarışı olduğu halda fiziki şəxslərlə bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslər arasında alıq-satqın müqaviləsi notarial qaydada təsdiq edilir. Bu zaman tərəflər bir-birinə ödəməli olduqları pul məbləğlərini notariusun bankda açdığı depozit hesabı vasitəsilə köçürür. Alıq-satqın müqaviləsi notarial qaydada təsdiq edildikdə, alıcı müvafiq elektron qayma fakturanı notariusa təqdim etməli və notariusdan ödənişin müvafiq qaydada əsas məbləğin satıcının banka hesabına, ƏDV məbləğinin isə ƏDV depozit hesabına köçürməsini tələb etməlidir. İqtisadi zonada hörmətli tamaşaçılar, biz əvvəldə qeyd etdiyimiz kimi Milli Məclisdə gələn ilin dövlət büdcəsinin müzakirələri bu həftədə davam etdi. Parlament Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsini ikinci oxunuşda təsdiqlədi. Gələn il ölkəmizin gəlirləri, xərcləri necə olacaq, hansı sosial xərclərdə artım olacaq? Əhalini maraqlandıran məqamlara millət vəkili, iqtisadçı alim Vüqar Bayramov aydınlıq gətirəcək. Axşamınız xeyir olsun Vüqar müəllim, xoş gördük sizi. Vüqar müəllim, gələn ilin büdcəsi yenə də bildiyimiz qədərilə müstəqillik dövrünün ən böyük büdcəsidir. Bu dəfə gəlirlər 30 milyard manatdan, xərclər isə 33 milyard manatdan çox olacaq. Bu dəfəki büdcə layihəsini ötən illiklərdən fərqləndirən başqa hansı xüsusiyyətlərimiz var? Təbii ki, əsas özəlliklərdən biri məhz büdcənin gəlir və xərclərindəki artımın olmasıdır. Nəzərə alsaq ki, son illər, hətta pandemiyadan müşahidə olunduğu illərdə belə biz büdcənin gəlir və xərclərini artım müşahidə edirik. Çünki bir tərəfdən neftdən kənar sektordan daxil olmalarda artımlar var. Digər tərəfdən neftin dünya bazar qiyməti yüksək olduğu üçün baxmayaraq ki, konservativ yanaşma var. Amma yenə də bütün hallarda bu büdcə gəlirlərində artımlarla müşahidə olunur. Və təbii ki, büdcə gəlirlərinin artması həm də büdcə xərclənmələrinə təsir göstərir və nəticə itibarilən büdcədən daha çox vəsaitin xərclənməsi üçün imkanlar yaradır. Və təbii ki, ümumi xüsusən son illərin tendensiyasına baxsaq, 2023-cü ilin büdcəsi də sosial yönümlülüyünü qoruyub saxlayacaq. Bu çox vacibdir. Yəni, büdcə gəlirlərinin təxminən 46%-i sosial istiqamətə yönəldiləcək və büdcədən 2023-cü ildə sosial xərclərə 15,2 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Baxımdan, ümumən yanaşsaq, büdcə həm infrastrukturun formalaşması və xüsusən də işğaldan azad olmuş ərazilərimizdə infrastrukturun yaradılması və bərpa yenidən qurma, eyni zamanda sosial istiqamətə daha çox vəsaitin ayrılmasını özündə etib edəcək. Gəlirlərlə bağlı təbii ki, müsbət məqamlardan biri ondan ibarətdir ki, gəlirlərdə qeyri-neft sektorun payında artımlar var. Və praktik olaraq biz vergili gəlirlərin payının son illər artmasını müşahidə edirik. Bunun təbii ki, bəlli səbəbləri var. Həm vergilər, vergi sistemində aparan islahatlar nəticədə iqtisadiyyatın ağardılmasına gətirib çıxarır və təbii ki, iqtisadiyyat ağardıqca real sektordan büdcəyə daxil olmalarda artımlar var. Və biz təbii ki, xüsusən də vergili daxil olmaların artması qeyri-neft sektorunun büdcədə, büdcə gəlirlərinin formalaşmasında payının çoxalması həm də büdcənin dayanıqlığı baxımından vacibdir. 2023-cü ildə büdcə gəlirlərinin təxminən yarısı neft sektorunun, yarısı qeyri-neft sektorunun payına düşəcək. Müqayisə üçün deyim ki, 2015-ci ildə büdcə gəlirlərinin cəmi 20% qeyri-neft sektorunun payına düşürdü. Və biz əslində son illər qeyri-neft sektorunun payının artması müşahidə edirik. Baxımdan, ümumən biz təbii ki, 2023-cü ilin büdcəsini qiymətləndirirsək, gəlirlər dayanıqlı baxımdan, fiskal dayanıqlı baxımdan və real sektorun və xüsusən də qeyri-neft sektorunun payının artması baxımdan diqqəti cəlb edin. Xərclərdə isə həm sosial, həm də infrastrukturun formalaşması ilə bağlı
ayrılan vəsaitin həcmində artımlar olacaq. Vüqar müəllim, özünüz də qeyd etdiniz ki, büdcədə əsas diqqət sosial yönümlü layihələrə yönəlir. Təxminən 46% səhv etmirəmsə dediniz. Elə əhalini də maraqlandıran məsələ əlbəttə ki, onların əmək haqqı və pensiyalarının artımı ilə bağlı məsələlərdir. Büdcə layihəsində bu hansı formada özünü göstərəcək və artımların nə qədər artmasından, yəni bu artımlarda nə qədər fərqdən söhbət gedir? Ümumiyyətlə sosial istiqamətdə ayırmalar iki istiqamətdə olur. Birinci, siz qeyd etdiyiniz kimi pensiya və əmək haqqlarında birbaşa artımlar. Bu həm cənab prezidentin sərəncamı ilə reallaşan artımlardır. 2022-ci ildə bildiyiniz kimi həm pensiyada minimum pensiya və minimum əmək haqqı artımları oldu. Eyni zamanda fərqli sektorlarda, dövlət sektorlarında çalışanların əmək haqqlarının artırılması ilə bağlı cənab prezident tərəfindən sərəncamlar imzalandı. İkinci isə birbaşa artımlar deyil. Sosial proqramlara ayrılan vəsaitlərin həcminin artırılması, o cümlədən ümumanlı sosial yardım, məşğulluq proqramı, yəni dolayı olaraq aktiv məşğulluğun təmin edilməsi və ya aktiv proqramlarla sosial təminatın gücləndirilməsi. Bildiyiniz kimi 2023-cü ildə ehtiyac meyarı ilə yaşayış minimumu bərabərləşəcək və bu da müstəqillik dövründə ilk dəfə olaraq ehtiyac meyarının məbləği yaşayış minimumuna çatacaq. Və 2022-ci ildə əgər ehtiyac meyarı 200 manat idisə, bu rəqəm 2023-cü ildə 246 manat olacaq. Və praktik olaraq biz 23% artımın baş verəcəyini müşahidə edəcəyik. Və bu nə anlamına gəlir? Bu anlamına gəlir ki, əgər ümumanlı sosial yardım proqramında, məsələn, 5 nəfər ailə üzvü olan ailə, əgər ümumanlı sosial yardım proqramında onun ehtiyac meyarı, yəni xərci 5 nəfər üçün 1000 manat isə və onun gəlirləri 600 manat isə, o zaman ümumanlı sosial yardım alan ailə 400 manat dövlət büdcəsindən yardım alırdı. Yəni 1000 manat ehtiyac meyarından 600 manat gəlir çıxılırdı. Qalan fərq isə dövlət büdcəsi hesabına ödənilirdi. Və nəticədə 23% ehtiyac meyarının dəyərinin artması, həmin ailənin gəliri dəyişmədiyi halda artıq bu halda gəlirlər, yəni 600 manat 1000 manatdan deyil, 1230 manatdan çıxılır və nəticədə ailə praktik olaraq bu halda 630 manat ümumanlı sosial yardım alır və ailənin gəlirləri asılı olur, təbii ki, ümumanlı sosial yardım məbləği dəyişəcək. Amma gözlənti ondan ibarətdir ki, əgər 2022-ci ildə ümumanlı sosial yardımda orta məbləğ 420-450 manat ətrafında dəyişirsə, artıq 2023-cü ildə bu rəqəm 500 manatdan çox olacaq. Pensiyalarda artım yanvar ayında reallaşacaq. Bildiyiniz kimi, yanvar ayında artıq vahid indeksasiya tətbiq olunacaq və vahid indeksasiyanın mahiyyəti ondan ibarətdir ki, bütün növ əmək pensiyaları vahid indeksasiya nəticəsində indeksasiya olunacaq. Və həmin pensiya məbləğləri də 2022-ci ildə orta aylıq əməkdəki artıma uyğun indeksasiya olunacaq. Yəni, bu demək ki, 2022-ci ildə gözlənti ondan ibarətdir ki, proqnoz ondan ibarətdir ki, orta aylıq əmək haqqı 14,5% artım olacaq. Nəticədə bu, onu gətirib çıxaracaq ki, 2023-cü ilin yanvar ayında bütün pensiyalar və pensiyaların bütün vətəndaşlarınız pensiyaları 14,5% indeksasiya olunacaq. Məsələn, əgər vətəndaş və baz hissəsi ləğv olunduğuna görə bütün pensiya məbləği indeksasiya olunacaq və əgər vətəndaşımız 500 manat pensiya alırsa, onun pensiyası 14,5% artacaq. Yenə də 300 manat alırsa, yenə də 14,5% artacaq və ya 1000 manat pensiya alan vətəndaşlarımızın pensiyasında 145 manat 14,5% artım qeydə alınacaq. Yəni, pensiya məbləğindən asılı olmayaraq faiz eynidir. Pensiya məbləğindən asılı olaraq təbii ki, məbləğlər dəyişəcək və hər bir konkret rəqəm təbii ki, ilin sonunda elan olunacaq, gözlənti 14,5%-dir və bu artıq elan olunduqdan sonra, cənab prezident tərəfindən sərəncam imzalandıqdan sonra həmin vəsaitlər ödəniləcək və indeksasiya, yəni pensiyalardakı artım yanvar ayından etibarən tədbiq edilməyə başlanacaq. Ona görə yanvar ayından etibarən pensiya məbləqlərində artım olur. Pensiya məbləqləri birbaşa artımlardır və pensiya məbləqləri indeksasiya formasında büdcədə görsənir. Digər əmək haqqlardakı artımlar isə, bunlar bildiyiniz kimi sərəncamlarla baş verir. Büdcənin gəlirlərinə, eləcə də büdcənin imkanlarına uyğun olaraq, növbəti ildə təbii ki, sosial istiqamətə ayrılan vəsaitlərlə bağlı addımlar atılacaq, qərarlar verəcək. Amma bütün hallarda biz həm birbaşa, həm dolayı istiqamətə
2023-cü ildə daha çox vəsaitin ayrılmasını müşahidə edəcəyik. Fikrar müəllim, təşəkkür edirik ətraflı izahınız üçün və misallarla ən əsası izah etdiyiniz üçün. Amma bizim üçün maraqlıdır ki, baxın, bu müzakirələr zamanı Milli Məclisdə millət vəkillərimiz bir sıra təkliflər səsləndirirdilər. Siz bir alim olaraq, həm də millət vəkili olaraq sizin fikirləriniz hansı yöndədir? Bu dəfəki büdcə müzakirələrində hansı məsələlərin qabardılması, hansı məsələlərin daxil edilməsi önəmli hesab edirdiniz? Sizin fikirləriniz maraqlıdır. Təbii ki, 2023-cü ilin büdcə müzakirəsi zamanı mən də plenar iclasa Rezil Komite iclasında çıxış etdim, öz təkliflərimi təqdim etdim. Əslində, mən təbii ki, bir sıra istiqamətlər ayrılan vəsaitin həzminin mövcud büdcə gəlirləri və büdcə xərcləri kontekstindən və imkanları daxilində artırmasını təklif edirəm. O cümlədən, bildiyiniz kimi, elm xərclərinin ümumdaxili məhsuldakı payı yüksək deyil, elmə ayrılan vəsaitlərin həzminin artırılması daha məqsəd uyğundur. Eyni zamanda, bir sıra həm təbii ki, sosial istiqamətə ayrılan vəsaitlərin, o cümlədən təbii ki, özünə məşğul proqramına daha çox vəsaitin ayrılması və bu istiqamətdə mövcud büdcədən kənar fondların ehtiyatlarının istifadə edilməsi məqsəd uyğundur. Eyni zamanda, xüsusən də sosial proqramlara, eləcə də ümumi sosial yardım proqramına əlçatanlığın daha da artırılması ilə bağlı təkliflərimiz var və biz istərdik ki, xüsusən ümumi sosial yardım proqramından az təminatlı ailələrin istifadə imkanları genişlənsin. Sözsüz, əməkli və pensiyalardakı artım prioritetdir və bununla bağlı cənab prezidentin siyasi iradəsi var. Bu istiqamətdə biz mütəmadi demək olar ki, hər il sosial paketlərin reallaşmasını müşahidə edirik və bu proses gələn ildə davam edəcək. Aydındır. Füqan mən biz sizə təşəkkür edirik dəvətinizi qəbul etdiyiniz üçün. Minnətdarıq sizə, sizinlə sağlaşırıq. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Sağ olun, yenidən görüşmək ümidilə.